suallara da baxaq uşaqlar 68 nömrədə. Choose the correct answer according to the passage. What has on the boy's body? Bax bu da yəni hamsı əsində. E, Mətnə diqqətlə oxuyun, mətn tərcüməsini başa düşün uşaq. Çox sadə şəkildə bu testləri yaza bilər. Deməli nə edir? Yəni ayının bədəni nə ilə, yəni örtülmüşdü? Bax orada deyir o, "fəz" dərsə. Burda demə C variantıdır. Bu görürsünüz, sözdən ən azını yada saxlamaq lafı və fəz. Complex sentences according to the passage. Mətnəsasən tapın. Zeus r nə demişdi? Ayının dişləri necə idi? Şap. Burda demə C D de variantıdır. True or false according to the passage. What fruits does Zeus Buya's like to eat? Bu e, meyvələrdən e, hansını yeməyi xoşluyurdu bu ayılar? Eh bax honyi birdən çaşıb yazarsınız. Bu a, bal deməkdir. Potetis meyvədir, tərəvəzdir. Həm ay, nə adlar? Ay, yəni hardasa eşitmisinizmi ki, ayi kartofu xoşlasın. Xeyr. Berrys var idi orada. Qızıl meyvələr, apples ola bilməz. Banan yox. Orda çünki berries yazılmışdı. Eh, yə, yes, son. Bu da son. Sınaq izahı ilə son.